İdman filmləri və proqramları Milli Televiziya Festivalına yekun vuruldu. Festivalın bağlanış mərasimi Beynəlxalq Muğam Mərkəzində xüsusi təntənə ilə qeyd olundu. Mərasimdə Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, baş katib Azər Əliyev, festivalın münsiflər heyətinin sədri Zemfira Məftədinova, Azərbaycan Cüdo Veteranları Assosiasiyasının prezidenti Azər Əskərov, Milli Olimpiya Komitəsinin icraiyyə komitəsinin və festivalın münsiflər heyətinin üzvləri, olimpiya çempionları, idman ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Mükafatlandırma mərasiminə gəldikdə reklam və promo çarxlar nominasiyasının qalibi adına Azərbaycan Gimnastika Federasiyası tərəfindən təqdim olunan ulduz kimi parla çarxı layiq görüldü. Azərbaycan Cüdo Federasiyasının Cüdomuzun Gələcəyi tanıtım çarxı Gələcək Qaliblər nominasiyasında qalib oldu. Federasiya daha bir uğru Zərif Qəhrəman nominasiyasında qızlara Ağ Yaraşır tanıtım çarxı ilə əldə etdi. Həyat naminə idman nominasiyasında idman televiziyasının ərsəyə gətirdiyi bilinməyən mən Züleyxa Hacıyeva televiziya filmi birinci yerə layiq görüldü. 90 Plus Media Təşkilatının ekranlaşdırdığı Qələbə sadəcə inamdı sənədli filmi münsiflər heyəti tərəfindən güclü iradəli nominasiyasının qalibi oldu. Mərasimdə həmçinin festivalın təşkilat komitəsinin, Cüdo Klub 2012 İctimai Birliyinin, Milli Olimpiya Komitəsinin xüsusi mükafatları da təqdim edildi. Bu festival bir daha nümayiş etdirdi ki, Azərbaycanda idman filmlərinə, idman proqramlarına çox böyük ehtiyac var, çox böyük maraq var. Bildiyiniz kimi təxminən 60 video təqdim olunmuşdu festivalə və onlardan ən yaxşıları bu mükafatları qazandılar. Mən hesab edirəm ki, bu bizim Azərbaycan televiziyalarının da uğurudur və ümid edirəm ki, 2 ildən sonra 3-cü festivaldə görüşərik. Qeyd edək ki, idman filmləri və proqramları Milli Televiziya Festivalı ilk dəfə 2022-ci ildə Milli Olimpiya Komitəsinin 30 illik yubileyi münasibəti ilə keçirilib.